Salam əziz izləyicilər və 8-ci sinif şagirdləri. Bu gün mən sizə 8-ci sinif keçirgi 2-nin bir nümunəsini izah edəcəm. 1. Write the definitions of the words. Sözlərin uyğun izahlarını yazın. 1. Invention. A thing or an innovative idea. Demək, xüsusi qeyri-adi bir fikir və ya əşya. Yəni, bu kəşf deməkdir mənası Azərbaycan dilində. 2. Discovery. An act or the process of finding something. Nəyinsə tapılması, aşkara çıxardılması deməkdir. 3. Plagiarism. Plagiarism using somebody else's words without mentioning that person's name. Kiminsə sözlərindən, fikirlərindən o şəxsin xəbəri olmadan, icazəsi olmadan istifadə etmək deməkdir. Bir sözlə, plagiarizm ədəbi uğurluq deməkdir. 4. Enthusiast. A person who is highly interested in activity. Demək, bir hadisə ilə, bir fəaliyyətlə çox dərindən maraqlanan şəxs, yəni həvəskar deməkdir bu. 2. Complete the sentence with your own ideas. Deyir, cümlələri öz xüsusi fikirlərinizlə tamamlayın. 1. From ancient times, fire has been a means of communication. Deyir, qədim zamanlardan od ünsiyyət mənasında idi. İkincidə, to a dove has always been the symbol of peace all over the world. Göyərçin həmişə sülh rəmzi olmuşdur bütün dünyada. 3. Even at Dede Gorgul's time on happy occasion, people set a fire at the top of the highest mountains. Dede Gorgul zamanlarında xoşbəxt bir hadisədə insanlar dağın başına bir ocaq qalayırdılar. 2. 3. Put the verbs in the correct tense forms in active or passive. Feilləri düzgün zaman formalarına qoyun, aktiv və ya passiv formada. 1. People the higher towers of the castles to send or receive messages. Burada cümlələri aktiv və ya passiv formaya qoymalıyıq cümlənin quruluşundan asılı olaraq. Burada hadisənin kim tərəfindən baş verdiyi bildirilir birinci cümlədə. People, yəni insanlar tərəfindən və bildirildiyinə görə də bu cümlə aktivdə olacaq. Demək, aktivdə olduqda orada to use fəlini sadəcə keçmiş zamana qoyacaq. People use their high towers of the castle to send or receive messages. İnsanlar böyük qalaları, hündür qalalardan yaşayaraq oradan istifadə edirdilər mesaj göndərmək üçün və mesaj almaq üçün. 2. Steel frames by USA engineer William Jenney in 1884. Demək, dəmir çərçivələr Amerika, İngiltərə Əli İnjiner, mühəndis William Jenney tərəfindən 1884-cü ildə dizayn edilmişdir. Burada hələ cümlənin əvvəlində hadisənin kim tərəfindən edildiyi bildirilmir. Lakin cümlənin sonuna yaxın bu işin, bu dizaynın kim tərəfindən və neçənci ildə olduğu bildirilir. Burada hadisənin kim tərəfindən baş verdiyi bilinmədiyinə görə bu cümlə passiv formada olacaq. Steel frames were designed by a user engineer William Jenney in 1884. 4. Choose the correct option. Düzgün variantı seçin. Bu cümlələr modal feillərin passiv formada işlədilməsi qaydasıyladır. Burada biz modal feillərin düzgün passiv formada işlədilməsini seçəcəyik.
One violent films shouldn't be shown, shouldn't shown on TV. Burada gördüğünüz gibi shouldn't be shown ve shouldn't shown iki seçim var. Modal fiillerin düzeltilmesi kaydasını yadınıza salın. Modal fiil üzerine gelerek to be fiili ve üzerine gelerek verb 3 ve yaxud da fiilin keçmiş zamandaki forması sonunda ed ile. Demek burada modal fiil pasif zamanda olduqda be olmadan o düzeltilə bilməz. To be fiil işlədilmədən modal fiilin pasif forması alınmır. Violent düzgün formanı oxuyuram. Violent films shouldn't be shown on TV. Demək şiddət bildirən filmlər, kinolar televiziyada göstərilməməlidir. Qırmızı zorunu çıxar. To. Messages can be sent, in a few seconds. Burada da iki seçimi görürük. Can be sent, İlk baxışdan hər ikisi də eyni bir-birinə bərabərdir. Amma burada incə bir fərq var. Send fəlinə diqqət edin. Send fəl indiki zamanda sonunda D hərfi. Yəni keçmiş zamanda isə qaydası fəl olduğuna görə dəyişilir. Sonunda T hərfi olacaq. Demək, keçmiş zamandakı formanı seçirik. Messages can be sent in a few seconds. Mesajlar bir neçə saniyənin içərisində göndərilə bilirlər. 5. Answer the questions. Suallara cavab verin. How important are mobile phones today? Mobile phone deyir ki, burada soruşur ki, mobil telefonlar günümüzdə nə qədər vacibdirlər? İndi cavablandıraq. Mobile phones are important today. Günümüzdə mobil telefonlar vacibdirlər. Lazımlıdırlar. Because we learn our knowledge with mobile phone often. Biz öz bilgilərimizi telefon vasitəsilə öyrənirik və əlavələr də eləmək olar istədiyimiz qədər. Yəni, deyə bilərik ki, biz öz yaxınlarımızla danışırıq tez-tez. We often speak with our friends. Biz öz dostlarımızla tez-tez danışırıq. 2. What are advantages and disadvantages of having a mobile phone? Deyir, mobil telefonun işlədilməsində üstünlüklər və yəni qüsurlar nələrdir? Bir nümunə deyək. The disadvantages of mobile phone. Mobil telefonun qüsurları. İşlədilməsində olan qüsurlar. Demək, using mobile phones a lot can cause cancer because they emit radiation. Deyir, mobil telefonun işlədilməsi şua yaydığına görə xərçəng xəstəliyinə səbəb ola bilir. Başqa digər də səbəblər yazmaq olar. Mən sizə nümunə kimi deyirəm. The disadvantage. Yəni, qüsurunu yazıq, indi üstünlüyündən danışaq. Advantages of mobile phone. Demək, üstünlüyü də bundan ibarətdir ki, we can contact with our parents in an emergency. Biz qəfil hadisə zamanı və yaxud da bir yəni, çətin bir vəziyyətə düşdükdə öz valideynlərimizlə danışa bilirik, əlaqə saxlaya bilirik. Və yaxud da yaxınlarımızla danışa bilirik. Six. Choose the correct option. Düzgün variantı seçin. Neither Fidan nor her friends were at their party. Burada deyir ki, nə Fidan, nə də onun dostları partidə deyildilər.
burada no her friend was və. Demək, was-ı və yaxud da və-ni seçməliyik. Burada baxırıq feilə yaxın isimə. Feilə yaxın isim əgər cəmdədirsə, biz və-ni seçəcəyik. Neyse, Fidan, no her friends were at the party. Both the teachers and her students are going to the library. Demək, bu qaydaların içərisində, burada 4 qayda var idi, biz öyrənmişdik. 8-ci sinif ingilis dili dərsliyində both və and yeganə qayda idi ki, hər bir halda, yəni ismin cəm və ya tək olmağına asılı olmayaraq cəmdə işlənir. Bu, həmin qaydadır. Both the teacher and her students are going to the library. Müəllim, həm müəllim, həm də onun şagirdləri kitabxanaya gedirlər. Burada göründüyü kimi students sözü cəmdədir və burada are seçdik. Lakin əgər cəmdə olmasa, təkdə də olsaydı, yenə də are seçəcəkdik. Çünki both və and işləndiyi yerdə hər zaman cəm hal seçilir. 7. Find and write. Tapın və yazın. The opposite for the word to send. Deyir, send fəlinə, göndərmək fəlinə əks fəli tapın. Göndərmək fəlinə əks olan fəl to receive-dir. Qəbul etmək. Another verb for the word to receive. Qəbul etmək fəlinə uyğun digər bir fəl tapın. Yəni ki, digər bir sözlə desək, sinonimini tapın. To receive, qəbul etmək və bir də sinonimi to take. 8. Choose the correct variant. Düzgün variantı seçin. Still are used for constructing a real one. Bu da mətnlərdə oxuduğumuza görə, əgər yaddaşınızda qalıbsa, mətnlər içərisində bunu oxuyub və tərcümə etmişdik. Burada B bəndini seçəcək. Frames. Steel frames. Dəmir çərçivələr tikintidə ilk olaraq istifadə edilib. 9. Complete the sentence. Cümlələri deyir, tamamlayın. One. Plagiarism means using somebody else's words or ideas without mentioning that person's name. Plagiarizm onu bildirir ki, kiminsə bir şəxsin sözlərindən və yaxud fikirlərindən istifadə etmək, həmin şəxsin adı olmadan, icazəsi olmadan. 2. Citing source is the best way to avoid plagiarism. Deyir ki, plagiarizmdən qaçmağın, yəni uzaqlaşmağın ən yaxşı yolu, yəni hər bir şeyi açıqca bəyan etməkdir, elan etməkdir. Ten. Write a paragraph. Mobile phones have changed our lives. Deyir, bu paragrafı yazın. Mobil telefonlar bizim həyatımızı dəyişdirirlər. İndi sizə bir mətn oxuyacağım. Yazıb qeyd edə bilərsiniz. Nümunə olaraq. I often use internet for my lessons. Mən hər zaman interneti dərslərim üçün istifadə edirəm. Using the internet are the advantages and disadvantages. İnternetin istifadə olunmasının üstün və əskik cəhətləri var. People use mobile phones when in danger. İnsanlar qorxuda, yəni çətin vəziyyətdə olduqda mobil telefondan daha çox istifadə edirlər. Sometimes people use mobile phones and internet for relax. Bəzən insanlar mobil telefonları və interneti dincəlmək üçün, rahatlamaq üçün də istifadə edirlər. Internet emit radiation. İnternet radiasiya yayır. Yəni, şualanma yayır. Yəni, qısa bir belə bir mövzu yaza bilərsiniz. Essay, daha doğrusu, yaza bilərsiniz.
Sağ olun uşaqlar, Allah amanında. Qurtardı.